Ermənistanın hazırki Xarici İşlər Naziri Ararat Mirzoyana suiqəstdə şübhəli bilinən şəxslərdən biri 2 ay müddətinə həbs edilib. Bu barədə Ermənistan Təhlükəsizlik Xidmətindən məlumat verilib. Bildirilib ki, hazırda istintak davam edir. Xatırladaq ki, 2020-ci il noyabrın 10-da Azərbaycan, Rusiya və Ermənistan liderləri arasında üçtərəfli bəyanatın imzalandığı gün Mirzoyana hücum olub. Mirzoyan həmin vaxt Ermənistan parlamentinin spikeri vəzifəsində çalışırdı.